Salam hörmətli izləyicilərimiz, xanımlar və cənablar. Bugünkü çəkilişimiz Sabunçu qəsəbəsi Araz Market Bolmat tərəfdə yerləşir. Arazdan üzbəüz girəndə birinci məhəllədədir. 3 sot yarım üzərində təmirli kürsülü bir evimizin çəkilişinə gəlmişik. Səliqəli səhmanlı evdir, yaşayış olunmayıb. Ümumilikdə 3 otaqdan ibarətdir. Zalı təqdim edirəm sizə. Növbəti yataq otağımız. Çox səliqəli səhmanlı bir evdir. Ürəyimdə mənim söyləmədiyim Gözüm var xəyalımda qurub da heç Və görmədiyim mətbəx hissəmiz. Gözüm var, ürəyimdə Həyətinə maşın daxil olur. Geniş bir həyət yanı sahəsi var. Videoda da görürsüz. bilmədiyim Sözüm var ürəyimdə mənim söyləmədiyim Gözüm var Buyurub əlaqə saxlaya bilərsiniz.